Oktyabrın 31-i. Cəmaat artıq Kərbəlanı tərk eləyir. Küçələr daha dünənki sırağın günkü kimi deyil, boşalıb. Artıq çadırlar da yoxdur. Ehsan verilən yerlər də tək-təkdir. Assalamu aleykum. İndi Qum şəhərində Məsumə xanımın hərəmindəyik. Məsumə. Arada özünü çekebilirsin ha? Yok. Özümü ne inir ha? Özümü tanımıram da ya. Mənə çəkirsən? Mənə çəkirəm. Çək də, göstər yine balıqanındakı ilham da bu deyil ya. O bu ətrar mı var? Gördülər. Thank you.